Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Limonçik Əli adı ilə fenomenə çevrilən Əli Həsənovun Rusiyada anası ilə birgə saxlanılması haqda xəbər yayılıb. Bu barədə Rusiyada yaşayan həmyerlərimiz də məlumat verib. Onların dediyinə görə Həsənovun anası yeni doğduğu körpəni küçəyə atıb. Hadisə baş verən zaman Həsənov da anası ilə birgə olub. Buna görə də onların hər ikisini polis saxlayıb. Bu sahədə çalışan işçilərin maaşı artıb, cari ilin yanvar ayında ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı 2021-ci ilin müvafiq dövrünə nisbətən 10,9% artaraq 765,9 manat təşkil edib. Dövlət Statistika Komitəsindən bildirilib ki, əmək haqqı neft-qaz sektorunda 2934,5 manat, qeyri-neft-qaz sektorunda 723,7 manat təşkil edib. Dövlət müəssisələrində çalışan işçilərin əmək haqqları 709,3 manat, özəl müəssisələrdə isə 832,2 manat olub.